Johns Hopkins Universitetinin Mərkəzi Asiya və Qafqaz İnstitutu Qərbin Cənubi Qafqaz Strategiyası adlı məcmuə dərc edib. Martın 17-sində Johns Hopkins Universitetində keçirilən təqdimat mərasimində məcmuənin müəllifləri fikir mübadiləsi aparıb. İnstitutun rəhbəri Frederick Starr tədbiri giriş sözü ilə açaraq məcmuə haqqında qısa məlumat verib. Cənubi Qafqazın ilk dəfə 1991-ci ildə Sovet İttifaqı dağılan zaman diqqət mərkəzinə gəldiyini bildirən cənab Starr, Bakı-Tbilisi-Ceyhan boru xətti anlaşması ilə bu diqqətin daha da genişləndiyini bildirdi. O, bundan sonra Cənubi Qafqazın yenidən Abuş-Əfqanistanda əməliyyatlara başlayan zaman gündəmə gəldiyini dedi. Ancaq Frederick Starr Qərbin Cənubi Qafqaza yönəlik siyasətində bir çox yanlışlıqların olduğunu bildirdi. Bu yanlışlıqlara nəzər salan məcmuənin digər müəllifi, Mərkəzi Asiya və Qafqaz İnstitutunun araşdırma direktoru Mamuka Tsereteli Dağlıq Qarabağ münaqişəsinin prioritetə çevrilməməsini ən başlıca səhv kimi dəyərləndirdi. Digər səhvlər sırasında o, Rusiya-Gürcüstan müharibəsi və enerji məsələlərinə az diqqətin göstərilməsini, İranla münasibətlərdə Qafqazın nəzərə alınmamasını vurguladı. Tədqiqatçı Rusiyanın regiondakı təsirinə məhəl qoyulmamasının da başlıca yanlışlıqlardan biri olduğunu dedi. Bu fonda Frederick Starr isə ABŞ üçün demokratiyanın mühüm olduğunu vurgulasa da, hazırda ölkələrin suverenliyinin qorunmasının daha önəmli olduğunu bildirdi. We used to talk about it, we don't anymore, we should again. Əvvəllər bu haqda çox danışardıq. İndi yenidən bu barədə danışmağın və hərəkətə keçməyin vaxtıdır. Suverenlik çox mühümdür. Bu mövzunu kənara qoysaq, onda digər məsələlərə də ehtiyac qalmayacaq. Araşdırmanın üçüncü müəllifi, İnstitutun direktoru Svante Cornelis məcmuəni təhlil edərək regionun mühümlüyünü vurguladı. Tədbirdən sonra Amerikanın səsinə müsahibə verən cənab Cornel Azərbaycanın ABŞ üçün iqtisadi dəyərindən danışdı. Həm əlbəttə dünya neft və pazarları üçün bir əhəmiyyəti var. Qaz məsələlərində Avropa üçün daha böyük bir əhəmiyyəti var. Amma əslində Amerika tərəfindən ekonomikə baxmayaraq daha çox stratejik baxımından vacibdir. Ancaq cənab Cornel hazırda Azərbaycanla ABŞ arasında münasibətlərin gərgin olduğunu da bildirdi. Münasibətlə bu anda biraz gərgindir. Amma mən elə düşünürəm ki, bu bir baxımsızlıqdan qaynaqlanır. Yəni, həm Azərbaycan tərəfindən, həm Amerikan tərəfindən, amma daha çox Amerikan tərəfindən bu əlaqənin əhəmiyyəti verilməyib. O, belə gərginliyin yaşanmaması üçün strategiyanın olmasını mühüm hesab edir. Washingtonda, həm də Amerikada, Avropada çox dəqiq bir düşüncə yoxdur. Əvvəlki strategiyaların, məsələ 90-lı yıllarında çox pozitiv olmuşdum. Bakı Ceyhan və digər proyektlər həyata keçirildi. Amma indi belə bir inisiyativləri yoxdur və Amerikada o qədər çox region bazında düşünən insanlar azdır. Svante Cornel ümid edir ki, rəsmlərin Qərbin Cənubi Qafqaz strategiyası məcmuəsini nəzərdən keçirməsi münasibətlərin yaxşılaşmasına xidmət edə bilər. Vaşinqtondan Emil Quliyev, Amerikanın səsi.